Babek, iller keçib üstündən bu 22 ildə bəlkə bir 22 dənə saatin olsa da orada qalan saatini əvəz eləmir, eləmi? Qızıl saatin qalıb orada. Bəli, bəli. Xəyal bəyin sözünə qüvvət. Deyir ki, bizim musiqilərimizi, xörəklərimizi, bir çox musiqilərimizi uğrayıblar. Ancaq ki, mən deyərdim ki, nə qədər uğrasalar da bizim seygahı heç bir ölkə, heç bir tayfa oxuya bilməz. Çünki seygah sırf Azərbaycan qanına məxsusdur. Seygahı əgər bizim muğamlarımızı uğrayıblarsa, bir dənə ona deyərsən ki, bir seygah oxu, o heç vaxt oxuya bilməz. Heç vaxt mümkün deyil. Seygah çünki bizim ana laylamızdır, ana muğamımızdır. Biz də öz milli muğamlarımızda, xalq mahnılarımızda, biz də öz siyasətimizi yerinə yetiririk. Bir çox ölkələrdə biz Azərbaycanı təmsil eləyəndə, biz orada Qarabağ şikəstəmizi oxuyuruq, orada sarı gəlinimizi oxuyuruq ki, orada düz də ermənilər olur. Yəni biz oxuyuruq ki, yəni bu bizimdir. Siz bunu nə qədər istəsəz də, siz bunu oğraya bilmərsiniz. Erməni sözündə sarı sözü yoxdur. O, sarı gəlində, yəni bizimdir, doğma, yəni bizim öz musiqimizdir. Yəni o bizim milli musiqimizdir. Biz də çalışırıq ki, hər zaman o milli musiqilərimizi, xalq mahnılarımızı Azərbaycandan kənarda, xarici ölkələrdə təmsil edək. Və mən bir şey də qeyd eləmək istərdim ki, biz Gürcüstanda olanda, mən orada Qarabağ şikəstəsi oxudum. Şahnaz Haşimovanın, bizim gözəl müğənnimiz, xanəndəmiz Şahnaz Haşimovanın rəhbərliyi ilə biz filarmoniya ilə getmişdik biz Gürcüstana və mən orada Qarabağ şikəstəsi oxuyanda orada ermənilər çox idi, həddindən artıq çox idi Gürcüstanda. Bəli, demək olar ki, rubilnikdən işığı söndürdülər ki, yəni konsert dağılsın. Sırplar niyə Qarabağ şikəstəsi oxudu? Niyə belə elədir? Yəni, onlar da öz təxribatını yerinə yetirdik. Biz həmin an bizi arxa qapıdan çıxartdılar ki, bu dəqiqə burada atışma olacaq, filan olacaq. Yəni, biz hara geçsək, gedək. Yəni, biz orada mütləq Qarabağ şikəstəmizlə, sarı gəlinimizi mütləq oxumalıyıq. Və bugün Babək bizimlə birlikdə studiyadadır. Əlbəttə ki, demək onun ifasında biz Qarabağ şikəstəsini eşidəcəyik. Ah!
sağ ol Babək, təşəkkür edirəm. İnşallah bu gözəl Qarabağ şikəstəsini bir gün Kəlbəcərdə oxuyarsınız və orada necə ki müsahibələrinin birində Babək bildirir ki, Kəlbəcərdə toylarda mikrofon olmazdı, mikrofonsuz oxuyardılar, səs hər yerə yayılardı. Bax elə mikrofonsuz o Kəlbəcərin dağlarında, o gözəl təbiətində oxuyarsınız inşallah.